Bakıda qətl törədilib. Hadisə paytaxtın Sabunçu rayonu Maşdağa qəsəbəsində baş verib. Bu barədə Sabunçu rayon prokurorluğu məlumat yayıb. Bildirilib ki, mayın 4-də paytaxtın Sabunçu rayonu ərazisində 1974-cü il təvəllüdlü Roman Əskərovun aldığı xəsarətlərdən müalicə olunduğu xəstəxanada ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Aparılmış istintaqla 1966-cı il təvəllüdlü Rəşid Babayevin mayın 3-də rayonun Maşdağa qəsəbəsi ərazisində Roman Əskərova kəsici deşici alətlə xəsarətlər yetirməsi nəticəsində sonuncunun növbəti gün müalicə aldığı xəstəxanada ölməsinə əsaslı şübhələr müəyyənləşdirilib. Faktla bağlı Sabunçu rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci, yəni qəsdən adam öldürmə maddəsi ilə cinayət işinin istintaqı aparılır. Rəşid Babayev iş üzrə şübhəli şəxs qismində tutulub. Hazırda ibtidai istintaq davam etdirilir. Astarada isə bədbəxt hadisə baş verib. Hadisə Astara rayonunun dağlıq kəndi olan Təlikeşdə baş verib. Kənd sakini 2002-ci il təvəllüdlü Olman Vəkalətoğlu Şükürov velosipedlə hərəkətdə olarkən körpü üzərində müvazinətini itirib və Şümrüt çayına düşüb. Olman Şükürov aldığı xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Onun meyiti kənd sakinləri tərəfindən çaydan çıxarılıb. Meyit aidiyyəti üzrə təhvil verilib. Qeyd edək ki, sözü gedən körpünün hündürlüyü 6-7, uzunluğu isə 3-4 metrdir. Faktla bağlı araşdırma aparılır.